Zeynep Hanım bir defa bir gördüm ki şey oldu. Ne deyirler ona? Bizim grupta bir adam vardı, ondan şüphelendim. Vallahi hiç yanında dememiş ama ha, aziz aparıcılar, ha, aziz Səhiyyə TV tamaşaçılar, bak burada danışıram. Ya. Çok söhbətler var efendim. Ben çok popüler idim. O zaman da bilirsiniz o müəyyən provokasiyalar ola bilərdi, müəyyən məsələn işler ola bilərdi. Əlbəttə ki, ağla gələn və gəlməyən. Gəlməyən, ay sağ ol, doğru deyirsən. Və burada deyir, bir adam vardı deyir, grupta, ondan şübhələndim. Mən deyir, su içmədim orada. Çay içmədim. Demək olar ki, bir günə yaxın, səhərdən bir gecəyəcə mən su içmədim. Özümü saxladım. Dedim, yox, istəmirəm. Nə bilim, nə, belə elə. Amma deyir, gəldim, bir otelə çatan kimi açmışam, krantı bir oranın suyunu necə içmişəm?